Görürsən ki, ev çırt-çırt edir. Deyirsən, nədir görəsən? Bax, kravatda adam yox deyəm, nəsə çırtdadır. Divar elə bir çırt-çırt edir. Bəlkə armaturlar zat çürüyübdür, əyilir, yavaş-yavaş. Birdən uça bilər, qorxuruq. Həyatı təhlükədə yaşayırıq. Başı şəhərinin Nərmanov rayonu, Vladimir Mayakovski küçəsi 9/8 ünvanında yerləşən bina qəzalı vəziyyətdədir. 1934-cü ildə tikilmiş binada 30-dan çox ailə yaşayır. Yaşamaq qeyri-mümkün deyil. Kimsə gəlir, bir dənə bir vəziyyət, o bir adam burada yaşaya bilməz. Biz görə vəziyyətdə yaşayırıq. İndiki nə zamanadır bizim yaşadığımız? İndi heç kənddə bu dəqiqə vədirinə çox ısırıb çinlilər, bu vəziyyətdə yaşamırlar. Bizim şəhərin sentrində oturmuş, görə vəziyyətdə yaşayırıq. Özünüz də görürsünüz ki, damad yeməyi harada bişirir falan. Yəni gəlirlər, onlar da nətə deyirlər, antisanitariyi yaradırlar. Yəni bir sözdən dözülməz vəziyyətdir. Biz də məcbur burada qalırıq, qalqarıq, burada suya çəkirik, məcburlara gedək, başqa yerimiz yoxdur. Bu vəziyyətdə qaşqın qov, adam qaşqın qovu, icra hakimiyyəti ilə qaşqınları yerləşdirmək istəyirlər burada. Sakinlər Nərmanov rayonu icra hakimiyyəti və digər aidiyyatı qurumlara müraciət etsələr də hələ də nəticə əldə edə bilməyiblər. İcra gəlib, evdən hakim ölçüb, bizim iki dəfə üçün siyahıya alır, amma nəticəsi yoxdur. Nəticəsi yoxdur. Bir əlaq şeyləsin. Konkret deyətim, biz heç nə eləmirik, qutuadı getirir. Yəni, biz sizi aldadırıq yalanla, yəni başdan girik. Belə bir şey adlıdır, əxil bir söz desin bizə. Nə o yan, nə bu yan. Bizdə hövsələ deyən bir şey qalmıyor. Nə qədər hövsələ var? Bu yaşamaq deyil. Uşaq keçdi, iki başına düşək. Baxın, tökülüb gedir. İnanırsınız, sıçan krisa yuvası, nə bilim, oradan bəlkə yeriyən kimi bu taxtaların hamısı gəlir aşağı qaydırır. Sakinlərin sözlərinə görə binada bir neçə ay əvvəl yaşlı qadın yıxılaraq vəfat edib. Bir av olsun, valla uçuruyum. Mütləq ölüm olmasa, kimsə ölüm də oldu dənə, ölüm də oldu dənə qardaş, olmadı. Tamam, çox edir. Yağışlar, yaran yağışlar, tökülür oradan, padroqdan yerə, yerdən 4-cü mərtəbə, bütün mərtəbələr bax, belə su basır. Bax, bu qarq qoyulur. Bir yerdən insan da bax, bax, orada deyil, doğrultur. Vəziyyətimiz budur, yaşayışımız budur. Məsələ ilə bağlı Nərmanov rayon icra nümayəndəsinin birinci müavini Şahmar İbadovla əlaqə saxladıq. Artıq nazirlər kabinetinin qərarı var, aidiyyatı qurumlara tapşırıq verilib. Yəqin yaxın bir ayda onların kirli kirayə pulu veriləcək onlara, kirayə köçürüləcək, yerində təzə bina tikilib, kirdən sonra qaytarılacaq geriyə. Sıçanla bir yerdə yaşamaq olar, belə dərd olar.